yerim qırxdırın. Kəsir, mən də getim bərbəri kəsir. Məktəblilərin saçını kəsmədiyini deyən Zeynab Həsənova şagirdlərə yalnız xəbərdarlıq etdiyini bildirdi. O qayçı ilə bu qədər uşağın saçlarını kəsməyin mümkün olmadığını dedi. Qayçı ilə saç qırxılmaz. Uşaqların üzəri dəlləyə gedib saçlarını qırdırırlar. Hadisə ilə bağlı Tovuz rayon təhsil şöbəsinin əməkdaşları adı çəkilən məktəbdə olub. Şagirdlər və müəllimlərdən izahatlar alınıb. Məktəbin qapısından girən şagird məktəb daxili qayda qanuna riayət eləməlidir. Şagirdin bir vahid məktəbli forması olmalıdır. Yəni müəllimələrin, sinif rəhbərinin, bütün müəllimlərin tapşırdığı budur. Tovuz rayon təhsil şöbəsindən verilən məlumata görə bir neçə şagirdin saçını kəsdiyi iddia edilən məktəbin direktoru müavini Zeynəb Həsənova tutduğu vəzifədən azad edilib. Məktəbin direktoru Abbas Əli Qasımova isə şiddətli töhmət verilib. Vüqar Əliyev, Vasif Ağifoğlu, Rəşad Əliskəndir.